mənim sirdaşım, o mənim dostum. Anadan yadigar qalandı bacı, bacının dərdini öz dərdi bilib, hər gecə xəyala dalandı bacı. Mənimlə ağlayıb, gülsəm gülən o, dərdimi dinləyib, dərdi bölən o, bacının hər dərdi sərin bilən o, qardaşın dərdinə yanandı bacı. Fəxr edirəm mənim sən tək bacım var. Düşünürəm varsan başda tacım var. Mənim sənə daim ehtiyacım var. Özünə yaxşı bax, canımsan bacı. Ömrümə yaraşıq hər an bəzəkdir. O mənim canımdır, mənə gərəkdir. Bacın yoxsa canın yoxdur deməkdir. Mənim də ikinci canımdır bacım. Mənim də ikinci canımdır bacım.